Dəyərli dostlar, sizə tam əşyalı mənzildən çöp belə çıxarılmır. Mənzildə nə əşya görürsünüz, hər biri qalır, heç nə çıxarılmır və kupçalı. Çox gözəl də bir yerdə yerləşir. Şəhərin çox gözəl bir yerində yerləşir. Qiymət də münasibdir, sənədi kupçadır. Həmən alıb köçüb yaşaya bilərsiniz. Bu hissədə yerləşir mənzilin sanuzeli. Mərtəbə də orta mərtəbədir. 17 mərtəbəli binanın yerləşir 14-cü mərtəbəsində yataq otağı və yataq otağının qarşı tərəfində geniş balkonu var. Mənzilin qiyməti təyin olunub 108 min manat. Real alıcı ilə qiymətdə danışmaq olar. Mətbəxində görürsünüz, zal studiya nəzərdə tutulub. Həqiqətən də çox gözəl mənzildir. Kondisionerinə kimi mənzildə var. Əlaqə saxlayaraq gəlib baxa bilərsiniz. Əlaqə nömrələrimiz səhifəmizdədir. Paltaryan, xaladelnik hər biri mənzildə qalır. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun.